gözəl və ən ali hissdir. Vətəni sevmək duyğusu. Tarixlə yeni həftəyə vətənpərvər ruhda başlayaq. Ölkəmiz əminəmanlıq olsun, sabitçilik olsun. Bu mövzuda yazılan mahnılar, çəkilən kliplər yetərlidir. Ülviyə Könül, İsmail Dadaşov, Nərmin Kərəmbəyova, Leyla Quliyeva, Yaşar Baxış hər şey daxilə gələcək. Və qələbənin yollarından deyəcəklər. Qalx mənim əsgərim, mərdən oldun mənim. Birazdan hər şey daxildə. Hər vaxtınız xeyir olsun, həftəviz uğurlu başlasın. İnşallah bu həftədə yalnız xoş xəbərlə eşidək. Ölkəmizdə və ölkəmizdən kənarda olan bütün azərbaycanlılara Allah təala can sağlığı versin. Hər zaman ürəyimizdə vətən sevgisi olsun. Çünki bugünkü mövzumuz da vətənpərvərliyindədir. Vətəni sevmək nəyəsə görə deyil. Vətəni vətən olduğu üçün sevmək lazımdır. Çünki bizim neçə-neçə igid əskərlərimiz bu vətən uğrunda şəhid olublar və ən azından da onların anaları, ataları və hər dəfə də deyirlər ki, biz qürur duyuruq ki, biz evlad böyütdük və onlar torpaq uğrunda şəhid oldular. Amma bugünkü mövzumuz torpaq uğrunda şəhid olanlar və bugünkü gündə səngərlərimizdə, bizim hər yerdə, sərhədlərimizdə diyanan igid əskərlərimiz üçün yetərin qədər mi vətənpərvər mövzularda mahnılar yazılır? Bax, görək bu mahnılar nə qədər gündəmə oturur? Var mı belə bir mahnı ki, hansı ki dünya gündəminə oturub? Deyəcəyiz ki, yox, amma var. Bunu biləcəyiz ki, qoyun elə vaxtı uzatmadan qonaqlarımızı dəvət edək, ondan sonra ətraflı olaraq bu haqda danışacaq. Sabahınız xeyir olsun, bugün Cahan qrupu yoxdur, amma Cahanın musiqiçiləri buradadır, hər vaxtınız xeyir olsun. Gəlin elə vaxtı uzatmayaq, çünki hamısı bilirsiniz ki, gəliblər iş adamıdır. Birinci, bizim bugünkü günün, yəni ki, bu klipin rejissoru illərlə də bu sənətdə öz sözünü deyən və çox gözəl xanımdır, mən röyə ilə işləyəndə o xanımın çox işləri olub, başqa müğəllilərlə də. Amma əsas odur ki, o xanım seçə bilir və bilir hansı işə imza atır ki, o işdə onun adı alınansın. Hamımızın sevimli rejissoru Ülviyə xanım Könlü dəvət eləmək istəyir. Buyursun. Sabahınız xeyir Ülviyə xanım. Salam. Axırıcı dəfə efirdə açar olmuşsunuz. Yadımda deyil. Çıxmırsın sən efirlərə? Yox. Çox vaxtı qızınızın yanına gedirsiniz. Burada olmuram çox vaxtı. Bir də ki, efirə çıxmaqda çox sevmirəm. Ülviyə xanım, veriliş başlamamış ki, bir saatdən sonra mən gedəcəyim, amma çalışacaq ki, sizi bıraxmayaq gedəsiniz. Çünki tamaşaçılar doğrudan da sizi sevir. Çünki sizi görməsələr çox vaxtı işlərimizi sevirlər. Bugünkü günün deyilə səbəbkarlarından birisizsiz. Bir mahnının ərsəyə gəlməsi üçün mütləqdir ki, ona sözlər yazılmalı. Sözlər də insanların qəlbinə yol tapmalı. İllərlə yazdığı sözlər. İnsanların qəlbinə yol tapan nəğməkar şairimiz İsmail müəllim Dadaşov. Buyursun, gəlsin. Necəsiz İsmail müəllim? Yaxşıyam, min şükür. Əgər bu gün varıqsa, Allah təala bizi görüşdürürsə bu dünya ilə, varıq, buna da şükür eləməliyiz. İsmail müəllim, hər zaman var olun. Çünki siz var olduqca o qədər gözəl nəğmələr, istər vətənpərvər ruhda, istər sevgi ruhunda, istər hər bir ruhda. Yəni ki, sizin bugün yazdığınız mahnılarla bəzi müğənnilər illərlə də gündəmdə qalırlar və bu da sizin ürəyinizin səsidir. Nə yaxşı ki, gəlmişsiniz. Bir, baxın, rejissorumuz buradadır. Əgər sözlər yazılırsa, mütləqdir ki, onun
mahnı bəstələdən sonra aranjman olmalıdır. Bu insanı bütün incəsənət aləmi tanıyır və çox böyük layihələrimizdə, hətta Avrovision layihəmizdə də belə bu insanın öz Azərbaycanda olan Avrovision yarışmasında öz dəst xətti var. Hər zaman sevilən aranjmançı, səs rejissoru tay bərabər olmayan Yaşar Baxşı istəyirəm dəvət edirəm. Buyursun. Bax belə, qaldı bizim müğənnimiz. Bugünkü qonağımız bizim əslində xanım hüquqşünasdır. Amma hüquqşünaslıqdan əlavə o qədər gözəl səsi var ki, və inanın ki, bu layihə ilə o qədər səs sorağı dünyanın hər bir yerinə getdi. Ona görə də bugünkü günümüzü çalışdıq bu layihəyə həsr eləyək. Ona görə də gəlin dəvət edək Leyl, üzr istəyirəm, Nərmin Kərimbəyovanı öz mahnısı ilə buyursun gəlsin. Nərmin xan, xoş gəlmisiniz. Açılsın həsrətlə, səni tezliklə görəcəm. Bu ürək ovuşsun ürəklə, o ana qədər dözəcəm. Bax ətrafa, dünya gözəl, günəşi mənimlə qucaqla. Bax ətrafa, dünya bizim, sevincimlə körbətə ağla. Boyansın ətraf min rəngə, ahar bulağım saflığıyla, nur saçaq dünyaya birgə. Bax ətrafa, dünya gözəl, günəşi mənimlə qucaqla. Bax ətrafa, dünya bizimdir, sevincindən köpətə ağla. Səninlə ələlə qalmaz
gəlmiş, yox mikrofonumuz var. Yaşar müəllimin yanında əyləşin. Buyurun. Xoş gəlmisiniz Nərmin. Təşəkkür edirəm. Yox, sizin öz mikrofonunuz var. Okay. Necəsiz? Çox yaxşı. Nərmin, bir müğənni üçün və bir hüquqşünas üçün. Bax, belə mahnı oxumaq ki, yəni ki, bilirsiniz ki, bugünkü günün mövzumuz bizim sizin bu klipimiz haqqındadır, hamı danışacaq. Amma indi dediniz ki, biz zirvələrə qalxırıq. Doğrudan da bizim ölkəmiz bugün o qədər gözəl inkişaf edib ki, və günü gündən böyük yarışmalar, Azərbaycanda keçirilən böyük yarışmalar və əgər vətənpərvərlikdən danışsaq, bizim igid əskərlərimiz o qədər yəni vətənimizin keşiyində dururlar ki, çünki hər bir ölkənin öz sərhəddə olmalıdır. O sərhəd o qədər mükəmməl qorunmalıdır ki, yəni bir hər bir evin necə ki zaboru var. Bizim də sərhədçilərimizi Allah qorusun, çünki onlar doğrudan da bizim torpaqlarımızın ən birinci belə ən deyib keşiyində dayananlar, onların da başlarında dayanan rəhbərlərə Allah can sağlığı versin ki, o qədər gözəl təlimlər, o qədər gözəl onlarla ilgilənirlər ki, onlar hər gözünü qırpmadan sərhədimizdə Azərbaycan torpaqlarını qoruyurlar. Ülviyyə xan, bax, Nərmini bilirik ki, Səs Azərbaycan yarışmasından çıxıb çox gözəl. Siz çox kaprizli rejissorsunuz. Mən sizi tanıyıram. Bəlkə buradakilər məndən çox tanıyır, amma mən sizi 15 il var da tanıyıram ən azından. Hər mahnıya klip fikirləşmək, onu ideya yaratmaq çətindir. Bax, bugünkü günü, indi bizim koordinator xanım da gələcək, amma yoldadır, biliriz ki, biraz tıxac var. Qısaca bir bəhs edərsiniz, necə oldu ki, bu klip gəldi sizə, çıxdı və təklif olundu sizə? Əslində təklif Leyla xanımdan gəldi. Bəli. Və Leyla xanım mənə deyəndə ki, belə bir doğrudan vətənpərvəri qoyaq bir qırağa, biraz belə vayenli, əskərlər, hərbi tema da olacaq. Bir balaca sözün açığı, yəni fikirləşdim, düşündüm ki, görəsən bu nə olacaq, necə olacaq. Amma mahnını eşidəndən sonra, yəni mahnını ilk eşidəndən sonra mən başa düşdüm ki, mən mütləq bu klipi çəkəcəm və gözümün önünə mən həmin an, mən tam səmimiyyəm, həmin o döyüş səhnələri ki, mən Nərmin xanımı sorayım. Tanqlar, virtualotlar, qramtamiotlar, hamısında yəni, gözüküyor. Yəni mahnında əslində hər şey var, yəni mahnın içində hər şey var. Sadəcə onu yəni qurub, düzüb, qoşub, yəni göstərmək lazımdır. Bir də ki, doğrudan da Rövşən olmasaydı, yəni Rövşən hərbi, Rövşən Cəngirovdan söhbət gedir. Hərbi deməli, səhnələrin quruluşçu rejissoru idi. Yəni ki, o quruluşu verməsəydi, bəlkə də mən özümü itirərdim. Çünki mən gəldim, gördüm texnika, o tanklar, yəni vertolyotlar üstünə gəlir. Amma zərafat bir yana çox qürur hissi duydum mən həmin yerlərdə çəkiliş aparanda. Çünki mən gördüm ki, doğrudan da nə qədər bizim yəni, hərbi sursatlarımız, yəni sursatlarımız, ən son texnologiya. Ən son, yəni nə qədər gözəl. Yəni, adi yəni, əskərin geyimindən tutmuş, yəni biz hətta nahar yeməyi də orada onlarla bir yerdə yedik. Əskərlərlə bir yerdə yedik. Mən də o şərəfə layiq olmuşam. Əskərlərlə bir qabdan, o dəmir qabdan onu edətdi, mən yemişəm oradan. Çox yəni, gözəl, yəni hər şeyləri o qədər mükəmməldir ki, mən düşünürəm ki, məhz ona görə sərhədlərimizi elə gözəl qoruyurlar və biz tam əminliklə, yəni rahat yaşaya bilərik. İsmail müəllim, bu görürsünüz, Ürviyyə xanımdır ki, mən bu sözləri və musiqini eşidərkən fikirləşdim və bunda hərbi hiss duydum. İnsanın geri qanı qaynasın. Siz bu şeiri haçan yazmışsınız? Yəni, sifarişlə mi yazdınız, yoxsa illər öncə? Bu haqda bir qısaca danışardınız. Deməli, 40 ildir ki, mən bu nağmələr dünyasındayım və mənim sözlərimə çoxlu mahnılar var, yüzlərlə mahnılar var. Onların arasında vətənpərvər ruhlu mahnılar çoxluq təşkil eləyir. Mən bir neçə vətənpərvər mahnı yazmışam və bu yaxınlarda dostum bəstəkar Alxanlı mənə müraciət elədi və mahnı mənə göstərdi və oturduq, baxdım, yazmağa başladım və hər şey nəzərə alındı. Biz Alxanlı ilə bundan bir neçə il qabaq sərhədçilər haqqında mahnı yazmışdıq. Yəni, bir növ təcrübəm var idi. Bir yerdə oturduq, yazdıq və məsələ ilə gətirdi ki, yazandan sonra dostumuz Yaşar Baxış gözəl aranjiman elədi. Sonra Leyla xanım Nərmini gətirdi. Yəni, bunlar bir-birini tamamladı və son nəticədə ona bir təsvir, Ülviyyə xanım onu təsvir həyat verdi. Təsvir həyat verdilər Rövşənlə bir yerdə. Və bunlar elə belə deyil, torpaq, vətən,
ana, bunlar hamısı sevgidir. Qəlbimizdən gələn sevgidir. Amma insan ilk növbədə doğulduğu yeri, torpağı sevməlidir. Bəli. Sevəndən sonra onu qorumalıdır. Necə ki... Vətənin pis olmur. Yox, olmur. Bu günləri kimlərsə vətənin ya da ki kimlərinsə pis deyəndə düşünmürlər ki, vətənin heç bir pisi olmur. Vətənin hər bir qarışına qurban olum. Çünki vətən bizim vətənimizdir. Bəli, ola bilər kimsə əskərliyidə olmur, amma nə də əskərə gedir, amma vətən bizim hamımızın vətənidir. Vətən anadan, atadan öncədir. Çünki vətənsiz insan... İnsan deyil. Yaşar müəllim, siz çox vaxtı biz bilirik ki, elə bir janrlara üstünlük verirsiniz ki, onlar dünya miqyasında olur. Əslində bu mahnıda dünya miqyasında çıxdı, amma elə bir həm görüntü ilə, həm musiqi özü biraz Avropaya çox yaxın olduğuna görə. İlk dəfədən bu mahnını eşitəndə elə bu duyğu gəldi sizə, yoxsa çox düşündünüz? Neçə vaxtı gəldi ərəsəyə bu mahnı, yəni aranjmanı? Ya, bilirsiniz, mahnılar var ki, onu eşidən kimi artıq görürsən nə olmalıdır. Mahnı da var ki, otursan aylarda fikirləşirsən ki, mən bundan nə düzəldim. Bu o mahnılardan deyir. Bu, mən birinci dəfə elə işidəndə, elə nə sözləri var idi, nə, belə deyək, müğənni bilmirdi də kim bunu ifa eləyəcək. Mən elə işidən, mən başa düşdüm ki, burada, yox, səhv eləyirəm, sözləri artıq var idi. Ha, sözləri var idi. Mən o emosiyaları başa düşdüm ki, başqa stildə heç çıxartmaq üzrə göstərmək olmayacaq o mahnıda olan emosiyaları. Ona görə mən belə də rock şəklində üstünlük verdim. Xarici, Avropaya da yaxındır bu stil, başa düşmə məsələrdə. Hə, amma deyəsən də alındı. Alındı, yox, alınıb. Çünki bu mahnı bir, məncə, bir ruh, vətənpərvər ruhda olan insanları, məsəl üçün, biz Rövşənin adını çəkirik, Rövşən hər zaman öz vətənpərvərliyi ilə, öz vətənə sədaqəti ilə tanınır. Baxmayaraq ki, yoldaşı da müğənnimizdir, dostumuzdur, bizim Elnarənə burada salamlayırıq. Amma insan geri o qədər öz vətənini sevsin ki, ona mahnıya da can yandırsın. Məsəl üçün, Nərmin, sizin bəlkə bu həyatınızda ən böyük layihə oldu ki, bu qədər insanların adı imzası oldu. Çünki mahnının bəstəkarından tutmuş şair, aranjman və rejissoru o qədər Azərbaycan xalqı tərəfindən sevilən insanlardır ki, çox məsuliyyət. Həyəcan keçirdiniz mahnını oxuyanda və neçə gün oxudunuz mahnını? Yəni, deyim, bir günə girib oxudunuz, yoxsa... Olar mən deyim. Onun üçün bizim studiyada yazılmış mahnı bir dəfə oxudu. Bir dəfə ya. Nərmin, bax bu təklif sizə gəldi, mahnıya baxdınız. Təbii ki, bu mahnıya baxandan sonra hər bir müğənni üçün şərəf olar ki, belə bir mahnı hədd ediniz. Bu sizin həyatınızda, səhnə fəaliyyətinizdə ilk mahnıdır, vətənpərvər ruhda. Vətənpərvərlik mövzusunda olan ilk mahnıdır. İndi ifa etdiyim zirvə mahnısı, yəni vətənpərvərlik mövzusuna yaxın olan bir mövzudur. Onu özüm bəstələmişəm, sözlər özümə məxsus, musiqi özümə məxsusdur. Çox gözəl. Həm də bu mahnı haqda da demək istərdim ki, İslam oyunların açılışında səslənib mənim zirvə mahnım. Him kimi səslənib, seçilib. Bu mənim üçün də bir fərəh hissidir. İndi amma bu mahnı, yəni vətənpərvərliklə bağlı birbaşa belə çox hissiyatlı, çox duyğulu bir mahnıdır. Mən o ilk dəfə eşidəndən bəri həm onun rock üslubunda olması mənim üçün çox xoşdur. Çox ən sevdiyim, xoşladığım üslublardandır, musiqi üslubundandır. Onu eşidən kimi, bilən kimi Yaşar müəllim oradadır. Mən artıq çox rahat oldum. Dedim, nəsə bir gözəl bir şey mənim üçün. Ülviyyə xanımın adını eşidəndə lap belə rahat oldum. Ülviyyə xanımla lap rahat oldum. Dedim, artıq hər şey tamamlanıb. Amma sözlər də çox önəmli. Çox önəmli. Həddindən artıq önəmli bir şey. Məqam sözdür. Çünki mən onun mahnını eşitdim. Musiqi xoşuma gəldi, aranjman əla, super. Sözlər elə tutdu. Dedim, mütləq mən onu yaşaya biləcəm. Yəni, mən onu sadəcə hiss elədim və oxudum. Kliplər, Ülviyyə xanım, neçə gün ərzində bu klipi çəkdiniz? Yəni, neçə gün sərf elədiniz bunu? Çünki orada çox zirehli texnikalarımız var bizim, vertolyotlar uçur. Yəni, o qədər mən baxdım bizdə burada Xəzər televiziyasında belə vəhdət yaradır. Amma çoxların da canına qorxu salıb. Çünki bəlkə bəziləri Rusiyadan ya da ki, haradansa öz paradlarına doldurulmuş tanklar gətirirlər, hava ilə doldurulmuş. Amma biləsiniz ki, bizim Azərbaycanımızın ordusu, Azərbaycanımızın ordusu silahlı ordular və yəni ki, onlar o qədər qüvvəlidirlər ki, hər şeyimiz var, maşallah. Ona görə də neçə gün çəkdi bunlar, Ülviyyə xanım? Əslində biz üç gün, tam üç gün demək olar ki, çalışdıq, vuruşduq. Deməli, üzr istəyirəm, yəni o qədər mənim üçün bu həmin gün yadda qalan oldu. Deməli, Rövşənlə danışanda ki, harada olacaq, yəni məkanları mənə sayanda. Belə olacaq, belə olacaq, belə olacaq. Gəmiyə minməli olacaq, gəmidən nə bilim, harası, harası, poligon o bu. Bir də virtolyot
uçmalısınız dedim. Her şey eləyəcəm. Mən vertolyota minməyəcəm. Ama mindiniz. Yox. Sadəcə ora minmədim. Yəni ora minməyim də yəni ki vacib deyildi. Çünki operatorlar işləyirdi. Və vertolyot çəkilişlərində əslində yəni mənim orada olub olmamağım vacib deyil. Çox maraqlı 3 gün keçirdik biz. Çünki doğrudan da yəni mən özüm heç vaxt olmadığım və görmədiyim yerlər, məkanlar. Bir də yəni oranın möhtəşəm belə orqanizasiyası, yəni o qədər gözəl qurulmuşdu hər şey dəqiqliklə ki, hə indi bu olacaq, bu olacaq. Bir də mən Nərmin xanıma çox sağ ol demək istəyirəm ki, çünki çox təmkinli bir ifaçıdır. Çox böyük təmkinlə, valla inanın, yəni fiziki cəhətdən ağır oldu. Yəni siz açıq onu Məncə deyin. Bu mahnı ilə ünvana düşüb Nərmin xanımı. Çünki hansısa bir estradamızın populyar ulduzu bu çətinliklərə, yəni bu sınağa qatlaşmazdı. Ay, bugün başım ağrıyır, stilistim gec gəldi, vizajistim yolda qaldı, nə bilim nə oldu. Siz... Ona görə də elə xanım da Mən elə siz, sən danışdıqca onun gözümün qamağına gəldim. Heç kim, onu heç kim eləməzdi. Və heç kim belə, yəni təmkinlə, səbirlə mən düşünürəm ki, bunu etməzdi. Yenə deyirəm, fiziki cəhətdən, yəni biz iki qadın, yəni bu kişilər ətrafında, maşallah olsun, hamı belə güclü. Biz də güclü olmağa çalışdıq və əslində çox ekstrem bir çəkilişlər oldu, ekstrem yaşadıq. Və mən çox şadam ki, o nəticəsi doğrudan bəhrəsini indi görürük. Doğrudan da gözəl bir klip alındı. Yəni, mən öz işlərim haqda... Yəni, siz vətənpərvərliyə aid çox kliplər çəkmişsiniz. Çox, çox. Aygün Kazımovadan da məncə olub, siz işbirliyiniz çox olub. Çox, çox müğənilər üçün çəkmişəm. Amma bu özəl oldu məncə. Yəni, bu özəl, doğrudan da bunun yeri tam başqa. Yəni, belə bir formatda klip mən çəkməmişəm. Məncə hiç dünyada belə bir formatda klip yoxdur. Çünki biz az sonra danışacağıq. Amma Nərmin xanım, mən istəyirəm, bax, şəxsi həyatınızla bağlayasınız. İşte, ailəlisiniz bildiyimə görə. Yəni, şəxsi həyat və sənət. İkisi birdən yaşamaq çətin deyil ki, məsəl üçün də 3 gün evdə olmadınız, getdiniz çəkilişlərə. Təbii ki, qayıtmamışsınız. Yaşar mənim, gedmişdiniz çəkilişlərə. Siz də İsmail mənim. Gəli, gedmişdiniz. O qədər maraqlıdır, mənə də aparsaydılar, gedərdim. Yəni, bu sizin həyat yoldaşınız. Onu da salamlayırıq buradan. Bunlara qarşı deyilmi ki, yəni ki, bax, bu qədər gedirsiniz, bu qədər iş çətin olmurmu ki, bunlar? Mənim həyat yoldaşım mənim ən böyük fanatımdır yəqin ki, həyatda. Və mən səhnəyə gəldikdə, yəni onun mənə dəstəyi olmasaydı, bu necə mümkün olan bir şey deyildi mənim üçün. Motivasiya ən çox... Çox önəmlidir. Ailə, anam, qardaşım, hamı çox dəstəkləyirəm. Fanatımdır, hər bir tədbirimə gəlirlər. Klipdə icazə olsaydı, onlar da gəlib çəkilərdilər də, yanımda da durardı. Əslində, hər gün saat 7-də, 7 tamamda biz yola çıxırdıq. Və 7 tamamda Nərmin xanımı həyat yoldaşı gəlib gətirirdi. Yola saldı. Mən də elə... Gecikmə yox idi ki? Yox. Aa, elə şey olar. Bizim müğənnilər saat yarım gecikməsə. Ay, nə, elə şey olmaz. Nə əcəb? Saat yarım nədir? Bir də müğənnilər 8 saat çəkilişə bir gün gecikmiş. Nəcəb, siz onu elə meydançıda qoyub getmədiniz. Elə elədiniz. Mənə Xülviyə xanımı tanıyıram ki, o heç vaxt heç kimin nazı ilə oynamaz. Ona görə də bu klipdə elə insanların adları çəkilib ki, onlar, yəni ki, burada indi 3 xanımın, Leyla xanım da gələcək, onların içərisində kişi mərdliyi var ki, onlar deyir, yəni mən buradayamsa, vaxtında olmalısın. Biz demək istəyirik ki, əgər vətənpərvərlik haqqında, mövzumuz haqqında nəsə demək istəyirsinizsə, 404-31-15 telefon nömrələrimiz var, zəng vura bilərsiniz. Amma Nərmin xanım, biz sizdən bir dənə də ifa alaq. Çünki klipi mən biraz intizarda saxlayıram, düzdür bizim xəzərimizdə gedir. Amma bir ifa da alaq, ondan sonra Leyla xanım da gəlsin, biraz da danışaq ki, görək koordinasiya birdən verə necə oldu. Buyurun. Time.
Çox sağ olun, Nərmin xanım. Janrınız, mən yarışmada izləyə bilməmişəm sizi, amma biz qonağımız haqqında məlumatı YouTube-dan götürürük. Baxdıq, siz rock stilini biraz çox xoşlayırsınız. Çox xoşlayıram doğrudan. Mən buradan sizə təklif edirəm, önümüzdəki həftələrdə əgər sizin özünüzün bəndi varsa, bəndlə bir yerdə, bir də ki, Dilbər xanımdan xahiş edəcəm, başqa bir rock üslubunda olan bir xanımı o da öz bəndiylə, üzbə-öz, necə ki, bizdə milli mahnılar olur. Mən istəyirəm, siz gələsiniz, öz repertuarınızı, o da öz repertuarını bizdə maraqlı olacaq. Çox maraqlıdır, çox maraqlı təklifdir. Çox sağ olun, mən biraz hazırlaşmalıyam ona. Bəli, bir-iki həftə hazırlaşın, iki həftədən sonra sizi gözləyirik burada inşallah. Hamısı, mən bayaq ilə Leyla xanımın adını vurğulayırdım. Leyla xanımızı hər kəs ekranlardan bir gözəl, bir aparıcı kimi tanıyır. Çünki o da hər zaman Azərbaycanın devlətçiliyinə, Azərbaycanın mədəniyyətinə, Azərbaycanın incəsənətinə öz aparıcı kimi töhfələrini verməkdədir. Amma bu layihənin həm koordinatorudur, həm də necə deyə, bu vətənə görə can yandıranlar. Biridir. Gəlin elə Leyla xanım Quliyevanı dəvət edir. Buyursun, gəlsin. Xoş gəlib. Ürəyiniz harada istəyir otura bilərsiniz. Burada olar, orada. Sabahınız xeyir olsun. Necəsiz, Leyla xanım? Çox sağ olun, yaxşıyam. Gecikdiyim üçün üzrlü sayın. Bilirsiniz, artıq bugündən etibarən şəhərimizdə formula həyəcanı başlayır. Həyəcan artıq başlayıb, hiss elədim yolda gələndə. Çox həyəcanlandım. Amma doğrudan da hər bir keçirilən möhtəbər yarışmalar, necə ki, Nərmin xan bayaq dedi, İslam həmrəli oyunları, birinci Avropa oyunları, bunlar hamısı Azərbaycan tarixində böyük hərflərlə yazılacaq. İstər idman sahəsində, istər ölkəmizin tanınmasında. Yəni, bu mütləqdir bir ölkə üçün. Leyla xan, bax, bu layihə o qədər səsi çox oldu ki, bütün dünyaya, yəni ki, bütün dünyanın ən öndə gedən saytlarında da belə bu haqda çıxdı. Birizdən göstərəcəyəm onu. Qısaca danışarız. Bax, siz bir koordinator kimi bu komanda ərsəyə gəlməyində nə qədər düşündünüz? Bax, indi bildik ki, bəstəkarımız Alxanlı İsmail müəllimə müraciət edir, amma ondan sonraki proseslər var. Özünüz də görürsünüz ki, komandamız çox maraqlı insanlardan. A-klas, bəli, çox maraqlı və hər şeydən əvvəl peşəkar, işini sevən insanlardan təşkil olunub. Mənim üçün bu komanda ilə çalışmaq, həqiqətən, mən indi burada gəlişə gözəl bir söz olduğu üçün demirəm və kiminsə xoşuna gəlmək istəmirəm. Həqiqətən, bu insanlarla işləmək mənim üçün çox qürurluydu. Mən Ülviyyə xanımın adını həmişə eşitəndə, mən onun işlərinə, ekran işlərinə baxanda, onun ərsəyə gətirdiyi layihələrə baxanda həmişə heyran olurdum.
İsmail Dadaşovla, yəni adını biz bütün mahnılarda, hətta mənim adıma olan ən gözəl mahnılardan birinin söz müəllifi İsmail Dadaşovdur. Yaşar Baxış əfsanəvi bir artıq isimə çevrilir rock musiqi dünyasında və Nərminlə biz bu sahədə nisbətən yeni insanlarıq da. Nərmini baxmayaraq gözünüz də gördünüz, necə istedadlı bir xanımdır. Musiqisi alxanlı artıq Tolik özünü də qeyd elədin. Vətənpərvərlik varsa, əgər biz bu işlə nəsə yeni yetmələrə, böyüyən nəslə, ölkəsini sevməyə başlayan, nəyə görə mən deyirəm sevməyə başlayan? Çünki insan doğulanda artıq sevə bilməz ki ölkəsini. O, böyüdükcə, gördükcə, hansısa özü üçün nələrisə əxs etdikcə başlayır özündə o sevgiyi sınaşlamağa. Bax, biz əsas hədəf olaraq həmin o kütləni seçdik. Biz çalışdıq bərabər komanda şəklində həm musiqi ilə, həm sözlərlə, həm ekran həli ilə, həm mahnının janrı ilə elə bir janr seçdik ki, o hər kəsə yaxındır. Yəni, biz də dinləyəndə deyirik ki, wow, nə qəşəngdir. Biraz gənclər də dinləyəndə onlar üçün də yaxındır. Bu çox vacib bir instrument alətdir. Əslində bu ərkənlik çağına çatmış gənclər ki, əskərliyə hazırlaşılır, bu onlara bir stimul verir ki, baxın bizim necə ordumuz var, necə bizim sərhədimizdə, necə bizim texnikalarımız var ki, onlar deyir, mən də istəyirəm gedim, bax onların yanında olum. Bizim əsas hədəfimiz də elə buydu ki, bizə baxsınlar, bu mahnını dinləsinlər və onlarda o vətənpərvərlik hissi sözdə yox, ürəklərində onu hiss eləsinlər ki, əgər Nərmin xanım kimi qəşəng bir xanım geyinib əyninə yarı hərbi, yarı müasir, çox maraqlı bir geyim, musiqisi super, texnikanı görürsən, orada həm dənizdə, həm havada, həm quruda olan o manevrləri görürsən, yəni mənə elə gəlir ki, ona baxıb belə cuşa gəlməyən az adam ola bilər də. Allah da oradan da bizim ölkəmizi qorusun. Allah bizim ölkəmizi gözdən pis insanların nəfsindən, pis insanların dilindən qorusunlar. Çünki ölkəmiz inkişaf edir. Heç nəyə baxmayaraq da bugünkü günün ölkəmiz inkişaf edir və ölkəmiz öz sözünü regionda deyir. Çünki cənab prezidentimiz də bu yaxınlarda inaqurasiyasında dedi ki, bəzi ölkələr kollarda qalıblar, yəni qalıblar aralarda, onların heç söz haqqı da yoxdur. Amma bugün Azərbaycan həm hərbisində, həm idmanında, həm mədəniyyətində öz sözünü deyir və deməkdədir, Allah təala bizim ölkə başçımızı qorusun və onun ətrafında olan sadiq insanları qorusun ki, xalqımızın xidmətində hər zaman qürurla dursunlar. İsmail müəllim, vətənpərvərlikdən danışdıq, vaxtımız azdır, amma bu şeirə çatar. Mən istəyirəm sizdən bir şeir alım, çünki çoxdan da efirlərdə yoxsuz, ürəyimiz doludur. Mən sizin avazınızla o mikrofonu sizə uzadım. Mən istəyərdim, siz canlı-canlı ilə bir şeir deyəsiniz. Buyurun. Təxminən 10 il bundan qabaq sənətçilər haqqında bir şeir yazdım. Dostum Alxanlı onu bəstələdi və dostumuz İlqar Muradov oxuyub bu mahnını. Onu da deyim ki, Rövşən də bunun klipini çəkib. Yəni, mənim sərhədlə bağlı olan mahnılarım çoxdur. Bu sərhəddən başlar vətən torpaqları. Sərhədləri al şəfəqə boyanır. Keçilməzdir bizim sərhəd zolaqları. Keşiyində neçə igid dayanır. Vətənə sevgidir sərhədçi adımız. Ən böyük şərəfdir sədaqət andımız. O yaşıl sərhədlər, o səma, o dəniz bizimlə yaşanan bu tale nəğməmiz. Hərənin torpağı, hərənin yurdu var. Vətəni qoruyar sərhədçi oğullar. Yer varmı heç bizim vətən torpağı tək? Odlar yurdum saadətin ünvanı. Müqəddəsdir Azərbaycan bayrağı tək. Üç rənglidir dövlət sərhəd nişanı. Sərhəddə yeri var hər dəstə alayın. Dağların başında tonqallar qalayın. Möhtəşəm qalalar sabaha boylanar. Tarixi sərhədlər cəngi ilə oyanar. Biz keşi çəkirik vətənə hər zaman. Hazırıq əmrinə, Ali Başqamandan. Hazırıq əmrinə. Allahdan sağlığı versin sizə. Biz de reklamlara bağlanırız. Reklamlardan sonra o mühtəşəm klipi də görəcəyik Nərmin xanımın ifası ilə bir yerdə.
Bax, axtarışda olduz, olduz, gəldiniz də belə bir möhtəşəm bir layihəyə üzv olduz. Leyla xan, mən bilirəm ki, bu layihədən öncə də bir layihə var. Bəli. Və bizim Avroviziya təmsilçimiz Dilarə Kazımova da burada ifası olub, Ülviyyə xanım orada çəkib, yenə də Yaşar müəllim bunu aranjman edib. Amma sözlər... Sözləri Aytən İsmixanovanındır. Salamlayırıq buradan. İstəyirəm qısaca bax bu haqda, çünki burada ölkəmizin təbliğatı gedir məncə. Buyurun. Tolik, çox haqlısan. Deməli, biz bir layihə kimi başladıq, triptik kimi düşündük bunu, üç hissəli bir kliplərdən və mahnılardan ibarət bir bütöv kompozisiya kimi düşündük. Kompozisiyanın birinci hissəsi Mənim evim Azərbaycan adlanırdı. Burada tamamilə başqa bir xarakterdən söhbət gedir. Burada Dilarə Kazımova, Hüseyn Abdullayev, Fidan Hüseynova və Atilla Məmmədov iştirak edirdilər. Demək ki, orta nəsil çox da gənc yeni başlayan demək istəmirəm. Dilarə artıq illərdə oxuyur, Hüseyn də həmçinin. Və iki dənə çox istedadlı balamız. Fidan Hüseynovanı tanıyırsınız. Elnur Hüseynovdan da artıq bir neçə layihə ərsəyə gətirdilər. Hüseyn Abdullayevı da tanıyırıq. Bəli, Atilla prezident təqaüdçüdür. Yəni, belə uşaqlarla biz çox işıqlı, çox günəşli, çox optimist, hər uşağın evidir Azərbaycan, hər birimizin evimizdir və sonda əgər klipə diqqətlə baxsaz, görəcəksiniz ki, bütün iştirakçılar, xorun üzvləri yeri gəlmiş ki, Cövdət Hacıyev adına musiqi məktəbinin xor kollektivi burada iştirak edirdi. Aytən İsmixanovanın sözlərinə yazılıb, bilmirəm, kimisə onu da aramızı əgər Ülviyyə xanım, lütfən, təbəssüm uşaq teatrı, səhv etmirəmsə, burada iştirak ediblər. Bəli, baxın, yəni çox... Ölkəni sevək, ölkəmizə hərəmiz bir şey hədiyə edək və sonda uşaqlar hərəsi bir sevimli əşyasını gətirərək Azərbaycanın xəritəsini cızırlar. Burada simbolik məna odur ki, bizim hər birimizin bir parçası var bu ölkədə. Bu, Ülviyyə xanımın ideyasıdır ki, Azərbaycan... Ülviyyə xanım, bax, hər bir janra özünüzə məxsus yanaşırsınız, təkrarlamırsınız. Bax, bu, məsəl üçün, bu tam başqa bir hissdir. Burada evlatlar var, bizim Azərbaycanımızın gələcəyidir. Bunu necə düşündünüz ki, bax, bizim Heydər Əliyev mərkəzi möhtəşəm bir əsərdir. Bizim ümumi liderimizin imzası olan bir əsərdir. Bu, dünyada tayı bərabəri yoxdur. Bu haqda da qısaca danışın da.
Çox böyük məmnuniyyətdir, çünki bu mahnı əslində mən üçün çox yaxındır. Hətta indi gedir refrenə, indi də kövrəlirəm. Çünki mən bəlkə də bir ana kimi bir ana kimi balaya olan hissim, vətənə olan hislərim, yəni bunların hamısını mən çalışdım bu klipdə həz əks etdirim. Və çalışdım ki, o qədər işıqlı, yəni rəngarəng, yəni Azərbaycanımızı elə göstərək ki, sabahları yəni YouTube kanallarında artıq özünüz bilirsiniz ki, yəni izləyirlər, baxırlar. İstəyirəm məhz belə görsünlər vətənimi və bu sərhəd məsələsi, bu uşaqlar sərhəd cızır. Onun da mahnının sözlərindən irəli gəldi, bu ideya mənə gəldi ki, mənim evim Azərbaycan. Deməli, həmin bu uşaqlar yığışır, hərəsi bir əziz əşyanı gəlir, qoyur yəni həmin Azərbaycan xaritəsinin içinə və qıraqlarında əl-ələ tutub, yəni Azərbaycan sərhədini əks etdirirlər. İndi klip axıra kimi gedəndə görərsiniz siz onu. Və uşaqlarla işləmək çox çətindir, eyni zamanda da çox böyük pozitiv zövq verir. Çünki yəni, doğrudan balalarımız çoxdur bu klip, həmin klipdə. Həm rəqs ansamblının balaları, xorun uşaqları. Hamısı da çox böyük həvəslə, yəni onlar üçün bu bir hadisədir. Əslində, yəni hamı çalışırdı, yəni yadımda da şarları paylaşanda, deməli, üç rəngdə şarlar gətirmişdi çəkilişə. Mən dedim ki, çalışın, Dağüstü parkda çox küləkli hava idi, deyirəm, çox xahiş edirəm, çalışın ki, şarlar uçmasın. Elə bərk-bərk tutmuşlar ki, deyirəm, motora qədər... Çünki məsuliyyət hissəyirəm, ki, nə gözəldir. O, Rüviyyə xanım, mən sözünüzü kəstimsə bağışlayın, o belə heç nədən izah olunmayan bir hissdir. Əgər uşaqdırsa da, o başa düşür ki, bu dəqiqə söhbət Azərbaycandan gedir və o öz əhəmiyyətini anlamağa başlayır ki, mən bu klipdə şar tutmalıyam, mənə danışırsınız, mən bu şarı tutmalıyam. Hədə, mənim vəzifəm odur, onu icra eləməkdir. Yaşar müəllim, siz özünüzü hərdən birdən xoşbəxt hiss edirsiniz. Mən məsəl üçün sizi xoşbəxt bir aranjmançı kimi bilirsiniz, niyə Azərbaycan ən böyük layihələrində adınız hallanmağı və bilirsiniz, bu bir tarixdir. Bu, bugün hansısa bir estrada müğənnisinin çəkdirdiyi bir mahnıdır, deyilir ki, deyəsən ki, sevgi ayıdır, sabah kimsə çıxacaq. Bu, bir Azərbaycan tarixidir. Bu, evladlar böyüyəcəklər. Bunlar hərəsi bir ölkə üçün bir yararlı bir evladlar olacaq. Bilmirik, onların içindən kim məmur olacaq, kimisi həkim, kimisi müəllim, kimisi bəlkə gedib dünyanın ən Cambridge-də oxuyacaq, bəlkə, nə bilim, haçansı bir Grammy mükafatı alacaq, ya da Oscar alacaq, bilmirik deyə. Amma siz buna ürək qoyursunuz. Hər bir mahnın aranjmanı ürək qoymalıdır. Bəstəkar da düzdür, oturur, o sözlərə uyğun elə mahnı yazmalıdır ki, o insanların qəlbinə yol tapsın. Amma aranjman da çox çətindir. Mahnıdan asıldım, mən bunu dəfələrdən demişəm, mahnıdan, mahnı sözlərindən. Mən birinci dəfə eşidəndə hansısa mahnını hiss edirəm, o mənə tutsa iş gedir. Siz soruşdunuz ki, xoşbəxt insanım, mən insanım. Bəli, həm ona görə ki, sevimli işim var, çox gözəl, qəşəng dostlarım var və fəxr etdiyim oğlum var. Allah can sağlığı versin. O da gələcəyin əskəridir inşallah. Yoxsa əskərliyə gedib gəlib? Yox, artıq o yaşı. O şey yaşı keçib. Telefon xəttimizdə bizim elə bayaq da dediyimiz dostumuz bu klipdə də öz köməyi, öz ürəyini qoyan Rövşənin həyat yoldaşıdır Elnarə. Hər vaxtın xeyir olsun. Hər vaxtınız xeyir, tavanınız xeyir. Əsas o tacı qoymuşsan başıma səhər-səhər. Evdə tacdan gəzərsən. Necəsən elə? Yaxşıyam. Elnarə, sənin çox patriotik, yəni vətənpərvər mahnıların olub, kliplərin də olub, hətta bir-ikisi olub. Yəni, sən də o ruhda böyüyən insansan, çünki həyat yoldaşın, yəni o da Azərbaycana görə canını verməyə qadir oğullardan biridir. Bax, bu klipi izlərkən nələr düşündün? İndi biz birazdan sənin zəngindən sonra izləyəcəyik. Amma sən izləmirsən, bilirəm. Elədir ki, var. Əvvəla istəyirəm, bizi izləyən tamaşaçıları salamlayım, həm də orada əyləşən mənə çox yaxın doğma əziz insanları hər birini bir-bir salamlayıram.
Həqiqətən də çox böyük əməkdaşlıqlarımız olub. Mən də o ifaçılarda ki, deyərdim ki, ilk dəfə Sərhəddə aid repertuarımda mahnılar ifa etmişəm və elə ilk mahnıların da aranjmançısı məhz Yaşar Baxış olub. Və ümumiyyətlə, siz bilirsiniz, biz 2 il bizim Yaşar Baxışla qrupunda bir gözəl bir əməkdaşlığımız olub. Orada onun oğlu Hafiz də gitaralardan birində ifa edirdi. Yəni, göz əməkdaşlıqlar olub. Ümumiyyə könüllə çox yaxşı, yaxın münasibətlərimiz var. Biz bir əməkdaşlığa hələ imzalamışıq, amma Leyla'nın özü də, Dərinə xanımın özünə də mən böyük uğurlar arzuləməkdə, çox təkin bir yox. Çünki bu alternativ musiqidir, yəni rock musiqisi bu alternativ musiqidir, bu pop deyil, bu kütləvi musiqi deyil. Ona görə də mən ona böyük uğur arzuləməkdə və dəstəyəm bu yolda, nə vaxt nə lazım oldu, kömək eləməyə hazıram. O ki, qaldı vətənpərvərlik mövzusuna, bəli, vətənpərvərlik bizim hər birimizin qanımızda, canımızda olmalıdır. Əslində, vətənpərvər olmaq üçün tez sevirəm, mən vətəni sevirəm, mən vətən üçün canımı verərəm demək lazım deyil. Vətəni sevmək üçün sadəcə olaraq hərə öz boynuna düşəni şərəfə yerinə yetirməlidir. Fərqi yoxdur. Musiqiçi musiqisini yazmalıdır. İsmail Məhsin, böyük salamlarımı çatdırmaq istəyirəm. Həmən o vətənpərvərlik mahnılarının musiqisi, böyük hərəfin musiqisi Alxanının sözləri İsmail Məhs İsmail Dadaşovun olub çünki. Və hərə öz işini, hərə öz boynuna düşəni eləməlidir. Başa düşürsünüz. Yəni, Çingiz xanın bir məşhur sözü var, deyir, ordu heç vaxt müharibədə qələbə qazana bilməz. Əgər atın nalını vuran mismarı da düzgün vura bilməsə. Yəni, bu balaca bir mismar, vətənpərvərlik balaca bir mismardan başlayır. Ona görə də mən oraya yığışan bütün insanları vətənpərvər kimi tanıyıram ilk günlərimdən. Özümü də o sıralara qoşuram və bu işdə hər bir əməli olan insanı, elə yoldaşım Rövşən Cangirov da olmaq şərti ilə, çünki o böyük əməyi var və hər bir əməyi keçən insanların hər birinə dərin təşəkkürünü bildirmək istəyirəm. Sən elə də sağ ol. Çox sağ ol. Çox sağ ol. Sən də sağ ol ki, baxırsan bizi və doğrudan da ki, çox sağ ol ki, Rövşən kimi həyat yoldaşına evdə gözəl qulluq edirsən. Ona ki, bu hər dəfə gümrah, hər kəsdən qabaq gəldi, saat 9-u işləmişdən buradadır. Gəldi ki, necə olacaq, necə, yəni ki, məsuliyyət hiss edir. Maşallah, elə qəşəng oğlanları var, oğlanları var. Hərəsi bir əsgərdir, hərəsi bir bitdir, maşallah. Mən istəyirəm, Tolik, Elnarəyə minnətdarlığımı bildirim gözəl sözlərinə görə və onun sözlərindən qüvvət alaraq Rövşənin birinci mahnıda stimul kimi bizə çox dəstək oldu, məsləhətlərini verdi, amma ikinci mahnının çəkilişində Ülviyyə xanı təsdiqləyər. Rövşənin artıq hərbi hissələrin rejissoru kimi, hərbi fraqmentlərin, hərbi səhnələrin rejissoru kimi fəaliyyətini biz gördük və həqiqətən də özünüzü klipdə görəcəksiniz. Rövşən, hər şey üçün çox sağ ol, öz işini bu qədər sevdiyin üçün çox sağ ol və bizə bu qədər dəstək durduğun üçün çox sağ ol. Əsas odur ki, sənə etimad edib bu işi tapşırırlarsa, onun qarşılığını yetərin qədər verirsən, yəni heç bir problem olmaz. Amma mənə bir sual yarandı. Bayaq reklam vaxtı istədim, verdim. Bu klipin bəzi insanlar elə düşünürlər ki, bu klip yalnız Elin Ərmin xanım istədi klip çəkmək. Ülviyyə xanım oturdu evdə, fikirləşdi ki, bəs salam, açın qarajın qapılarını, tanqlar çıxsın, vertolyotlar uçsun, fiso klip çəkirik. Amma bu belə olmuyor. Yəni, bu belə olmuyor. Məncə bu, siz bu haqda danışarız, hansı bir vaxta təsadüf edib. Çünki yenə də ölkə istəməyən ağzı göyçəklər çıxarlar ki, ay gör, israfçılıq ara getdi, neynədi, özləri bir heç nəyə yaramırlar, ürək bulandırmaqdan başqa, amma qoy, deyək ki, qoy, görsünlər, bilsinlər. Tamamilə doğrudur. Leyla xanım, siz də deyə bilərsiniz, mən də təsdiqləyə bilərəm ki, əslində bu klip təlim zamanı çəkilişlərimiz, hərbi təlimlər zamanı. Biz sadəcə Rövşənlə əlaqə saxladıq və soruşduq ki, hansı münasib bir zamanda biz yəni həmin səhnələri görüntünü ala bilərik. O da bizə yəni həmin təlimlərin qrafikini söylədi və həmin bu cədvəllə rəsmi olaraq təbii ki icazəsiz şey mi olar? Yəni o həmin cədvəllə biz də uyğunlaşdıq, çalışdıq və yəni belə bir Leyla xanım oradaydınız? Yox, təəssüf ki, həmin günlərdə. Çox şey itirmiş. Çəkilişlərin bilavasitə özündə, orada nə gəmidə olmadım, nə vertolyotlar görmədim. Gəmi yox, əsas da o tanqlar gedir, toz, tozana. Tanqlar da görmədim, yox, mən görmədim. Səs. Onlar çox maraqlı bir şey danışır.
Deməli, tankın səsi bir taletun səsinə qarışıb. Hava da, torpaq. Torpaq, onlar hamısı qoyan bir yandan. Partlayış. Partlayış bir yandan. Deməli, heç bir kolonkanın səsi təbii ki, eşidilmir. Hələ, mahnı bir yeri öfələnəsin. Və elə moment var idi ki, sağ olsun Nərmin xanım, yəni onun yəni musiqi duyumu, ritm duyumu, yəni o qədər gözəl. İşdən oxuyurmuş mahnını. Mən dedim ki, sən bez fonoqramı, fonoqramasız xayiş edirəm, nəqarəti mənə indi oxuyacaqsa. Düz bir az şokdaydı, amma o qədər rahat bir ifaçıdır. Nə deyirsən, düz baş üstə. Kaskı takmışsınız? Yox, heç. Kaskı da durmuşdur. Amma qorxurdu, belə səslər gəlir, çəkilir. Amma adrenalindir bu. Adrenalin. Baxın, bizim necə mərd əsgərlərimiz orada, o təlimdir, hələ siz təlimdə olmuş. Amma əsl döyüş vaxtı, bax, keçən illərə, aprel ayında bizim lələtəfəmiz alınanda, bizim çocuq mərcanlı alınanda, orada bizim iqid əsgərlərimiz, bizdən, düzdür, şəhidlərimiz də oldu, amma inanın ki, bizdən 10 dəfə, 20 dəfə artıq olardı oldu ki, hansılar ki, necə deyim, çox güçsüz, çılız bir əsgərdir o erməni əsgəri ki, hansı ki, onların ölülərini də görürdük də, biz qoca kişilər də, bilmirəm, pensiya yaşındakı kişiləri yalanına alladıblar ki, kurorta göndəririk, sənin xəbərləri yoxdur, sanatoriya adına. Amma var olsun bizim əsgərlərimiz və Ali Baş komandamız, amma biz çox danışdıq bu klipdən. Gəlin, Nərmin, sizdən ifa alaq, eyni zamanda da bu klipə baxaq, çünki bu klip ilk dəfə olaraq bizim doğma Xəzərimizdə yayımlanıb və bugün də hər şey daxildə həm Nərmin xanımın ifası, həm də bu klipə bir yerdə baxacaq. Buyurun. Çıxdı daha
Çox təşəkkür sizə bu ifaya görə, amma mahnıda deyilən kimi doğrudan da hər bir Azərbaycan vətəndaşı, hər bir Azərbaycan əskəri bizim Ali Baş Komandan Cənab Prezidentimiz İlham Əliyevin bir əmrini gözləyir ki, necə ki bu illərdə seçkilərdə sübut elədilər ki, hər zaman onunladılar, hər zaman onu dəstəkləyirlər və Azərbaycan xalqı hər zaman İlhamla irəli gedib və gedəcək. Amma bu klipin ərsəyə gəldiyinə görə, bu şəraiti yaratmağına görə biz Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin rəisi Cənab General Polkovnik Elçin Məlim Quliyevə təşəkkürümüzü bildiririk ki, belə bir layihənin ərsəyə gəlməsində canla başla kömək etdi və yenidən cənab prezidentimizin etimadını doğruldu və yenidən öz vəzifə başındadır və biz əminik ki, bizim sərhədlərimiz güclü ordunun əlindədir, çünki onun başında duran insanlar bizim prezidentimizin və xalqımızın dəstəyini qazanıblar. Allah sizləri var eləsin ki, hər zaman belə möhtəşəm layihələrə imza ataq və hər zaman Azərbaycanımız bilək ki, əmin əllərdədir. Telefon xəttimizdə bizim müharibə veteranımız var. Verilişimizə baxıb və istəyib ki, telefon açsın, ürək sözlərini desin. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, Tarix müəllim. Firdosi müəllim, hər vaxtınız xeyir olsun. Salam, Tarix müəllim. Salam. Gününüz xeyir. Sizi narahat edən Azərbaycan Silahlı Qüvvələrinin polkovnik leytinatı, professional kadr və hərbi zabitəm. Bəli, bəli. Qarabağ müharibəsi veteraniyam və eyni zamanda Azərbaycan Silahlı Qüvvələrinin veteraniyam. Tarix müəllim, mən sizi, öz minnətdarımı bildirirəm ki, bəli, siz sələfindən sonra demək olar ki, ilk Azərbaycanımızda ən qüvvətli, ən qüdrətli, ən gözəl və çox dəyərli bir vətənpərvərlik haqqında mahnı və klipi göstərdiniz. Bəli. Eyni zamanda onu kim ərsiyə gətirib, ardıcılıqla gözəl qara qəşək bizim Nərmi xanımızın əlbürəm. Nərmi xanım, sağ ol, var ol, Allah sizi qorusun. Siz ki, bizim Azərbaycanımızın əsgəri haqqında belə klip yazmışsınız. Bu, eyni zamanda bir daha təsdiq elədi İlhamla irəli, İlhamlı prezidentimiz sözlərini bir daha təsdiq elədi ki, ən güclü ordumuz var. Qurban olum ordumuza, vətənimizə, xalqımıza, dövlətimizə var olsun, yaşasın Azərbaycan ordusu. Mən şəxsən özüm döyüşlərdə iştirak etmişəm. Sizin kimi gözəl xanımlarla birlikdə bizim arxamızda və bizdən də eyni yan-yana döyüşlərdə olublar. Sağ olun mahnınıza görə. Var olun Firdosi müəllim, var olun. Allah sizə can sağlığı versin. Allah bizim bütün Qarabağımızda həm veteran olan, həm qazi olanlara, həm necə deyim, hindi də hal-hazırda əskərlədi, onu canını sağ edəsin. Necə ürəkdəndir, Leyla xanım? Bunlar hamısı doğrudan da insanların, xalqın ürəyindən gələn sözdür. Deməli, Nərmin xanım, əsas o deyir ki, sizi İnstagramda 1 milyon adam izləsin, YouTube-da 5 milyon adam baxsın sizə, 30 gün 25-i toyunuz olsun. Bax, belə şeylərlə insanların qəlbində yol tapmaq çox çətindir. Tamam, belə. Leyla xan, bayaq vurguladıq, bax, bu klip haqqında danışdıq, amma mən indi istəyirəm monitorlarda göstərək, bu klipin səs sorağı İsrail, Amerika, Rusiyanın saytlarından gəldi. İndi biz o görüntüləri göstərəcək. Qısaca istəyirəm bu haqda danışaq. Bəli, baxın, demək ki, bizim bu videomuz artıq yerləşdirildi. Təbii ki, hamıya məlumdur. Həm sosial şəbəkəyə, həm YouTube kanalına və müxtəlif xarici ölkələrdən. Bu İsrailin saytı olacaq indi məncə. İzləyirlər və çox maraqlıdır ki, biz düşünürdük ki, daha çox həmvətənlərimiz izləyəcək müxtəlif ölkələrdə yaşayanlar. Amma belə məlum oldu ki, bunu elə xarici ölkə vətəndaşları özləri, hətta məsələdən hərbi sahədən başı çıxan, hərbi sahəyə aidiyyatı olan insanlar daxil olub baxırlar və klipdə öz əksini tapan hərbi texnikanı. Forumlarda ən çox müzakirə olan kliplər sırasındadır. Biz həmişə deyirik Azərbaycanın ölkəmizin hərbi bazası, ölkəmizin əldə etdiyi silah sursat falan. Bütün həmişə bunlar danışırıq, amma maraqlıdır ki, bunu artıq xarici ölkələrdən də qiymətləndirirlər. İsrailin ən çox oxunulan saytıdır bu ki, burada bu xəbər çıxıb və hətta burada politologlar, yəni onların, necə deyirlər, onların hərbi müşavirləri bu haqda danışıb ki, nə qədər güclü silahları var. Çünki birisi dünyada ən çox zəngin olan hərbi surdaşlar İsraildə də var. Bəli. Çünki onlar güclü orduya malikdir və onların bizə belə reaksiya göstərməyə bizim ən böyük uğurlarımızdan biridir. Və ən əsası da bizim bədxax qonşularımız, qorxaq ermənilər. Düzdür, biz onlara şərəf vermədik erməni dilində, öz verilişimizdə onların saytını burada göstərik, amma hamımız bilir, onlar da yazmışdılar.
Belki modu qorxu gəlib onlar onların. Baxdılar, gördülər ki, hələ bunlar bir klipdə bunu göstərdilər. Gör, indi biz bunu real olaraq göstərsək, gör, indi biz bu haqda bədii film çəksək. Bu sadəcə bir təlim idi. Əgər təlimdən qorxdunuzsa, o zaman bu sadəcə bir reklam idi. Gözləyin, davamı gələcək, real hadisələr gələcək. Bu sadəcə bir Mənə elə gəlir ki, doğrudan da hər bir vətəndaş, bayaq Elnarə də vurğuladı, öz məsləyi ilə vətənə bir, o deyir, suya deyir, damcı da, dama göl olar. Yəni biz hərəmiz bir, məsəl üçün bizim Ülviyyə xanım kliplər çəkir, siz bunun bütün koordinatorluğunu edirsiniz. İsmail müəllim gecələr yatmır, ona şeir yazır, 10 il bundan qabaq dediyi o sərhədçilərə şeir yazıb. Aranjman o qədər çətin bir şeydir ki, bir mahnını aranja etmək, bəstəkarı o mahnını sözlərin üstündə ya da ki, sözləri göndərir, fikirləşir, mahnı yazır. İfaçı onu ürəyinə alır və onu ürəkdən oxuyur. Rejissor onu reallaşdırır, yəni onun virtuallığını çevirir gərçəyə. Yəni ki, biz hərəmiz bir Azərbaycanın, bax, bayaq Leyla xanım dedi, çox təəssüflər olsun ki, bizim xaricdə yaşayan azərbaycanlarımız buna maraq göstərib, öz böyük səhifələrində paylaşmadılar, öz nə bilim, bunu müzakirə obyektinə çevirmədilər, amma xaricilər bizim işimizə görə nə qədər qiymət verdilər. Mən, Tolik, ən çox mən danışıram bugün, bilmirəm, bağışlayın. Koordinatorsunuz da ona görə. Sadəcə bu məsələyə mən də istəyirəm münasibət bildirim. Həmişə xüsusi günlərdə bizim ölkəmizin tarixində yer alan kədərli günlərimizdə, Xocalı faciəsinin il dönümündə, 20 yanvar hadisələrinin il dönümündə biz həmişə başlayırıq danışmağa və göstəririk ki, xarici ölkələrdə azərbaycanlılar durdular, getdilər səfirliyin qarşısında plakat əks tutdular, nə bilim, öz etirazlarını bildirdilər falan. Təkcə faciə günlərində deyil, əziz həmvətənlər, mən buradan səslənmək istəyirəm bütün dünya azərbaycanlılarına. Bilirəm ki, baxırsınız, Tolik, həqiqətən baxılır verilişin, çox xoşdur ki, diqqət mərkəzindəsən. Amma gözəl nailiyyətlərimizi də paylaşın, lütfən. Azərbaycanın adına xeyir gətirən layihələri də paylaşın. Azərbaycanın varını, nemətlərini, Azərbaycanın qüdrətini, müstəqilliyini əks elətdirən hər nə varsa paylaşın. Fərq etməz, balaca bir foto şəkildimi, yoxsa böyük bir rəsm əsəridimi, yoxsa iri həcmli filmdir, yoxsa qısa metrajlı filmdir, fərq etməz. Əgər bu sizin yaşadığınız ölkədə sizi bir azərbaycanlı olaraq bir az da başı uca eləyəcək və sizin ölkənizin adına xeyir gətirəcəksə, məncə bunu paylaşmaq lazımdır, bununla qürurlanmaq lazımdır. Qoy İsveçrədə bilsinlər ki, orada yaşayan azərbaycanlı Həsənin, bax, belə bir qüdrətli ölkəsi var, fərq etməz, müəllimsiz, bənnasız, bilməm, memarsız, yoxsa sadəcə bir operatorsız, fərqi yoxdur. Kim varsınızsa, onunla qürurlanın. Mən bir şey də vurgulamaq istəyirəm ki, Leyla xanım düz buyurdu ki, bu ölkə bizim ölkəmizdir, biz burada yaşayırıq. Biz 10 milyon azərbaycanlılar Azərbaycan torpağının suyunu içirik, çörəyini yiyirik, burada yaşayırıq. Bizim ölkədən milyonlarla, min kilometrlə uzaqda yaşayanlar, bizim ölkə haqqında rəy bildirirsinizsə, yaxşı rəylər bildirin. Bizim ölkəni pisdətməklə siz bizi də pisdirsiniz. 10 milyon azərbaycanlı pisdəməklə hansısa 3-5 insanın xoşuna gələcək sizdə deyə, hansısa xarici ölkələrin qrantlarından alıb, xərcləyib evladlarınıza verəcəksiniz. Siz bilin ki, əvvəl-axır siz bu torpaqda ölmək istəyəcəksiniz. Bu torpaq çox əziz torpaqdır. Hər bir insan öz torpağında istəyir başını qoysun. Hər bir insan öz torpağı əzizdir. Ona görə bizi oturub o taydan ağıllı kəlamlarla, bizim güclü ordumuz da var, bizim güclü Ali Baş Komandamız da var, bizim insanlarımız da var, baxın. Biz 10 milyon azərbaycanlıyıq və bu günləri ölkəyə səs sala bilirik. 27 illik yeni suveren, yeni müstəqil olan bir ölkəyik ki, bugün öz ətrafımızda olan ölkələrdən çox bizi ilə hesablaşırlar. Görün, nə qədər bizim layihələrimiz var, görün, dünyada nələrlə biz tanırıq. Amma ürək bulandırmaq o qədər düzdür, bizə onlar heç vaxt ürəyimizi bulandırmır. Çünki siz çox azsınız ki, Azərbaycan xalqının ürəyini bulandırarsınız. Telefon xəttimizdə yenə də bizim tamaşaçımız var. Alo, Məhbubə xanım, buyurun. Məhbubə xanım, hər vaxtınız xeyir olsun. Alo. Bəli, Məhbubə xanım. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Günləriniz xeyirlərə açılsın. Amin. Tarix müəllim, çox sağ olun. Birinci sizə, sizin kollektivə, Xəzər kollektivinə minnətdarlığımı bildirmək istəyirəm. Bu gözəl klipi ərsəyə gətirənlərə, ondan sonra bizi sevindirənlərə, pensionerlərin ürəyindən ha görənlərə çox sağ ol demək istəyirəm. Hər birisinə, hər birinə ayrı-ayrılıqda təşəkkürümü bildirmək istəyirəm. Nərminə xanıma isə
xüsusən təşəkkürümü bildirmək istəyirəm. Mən onu çox gözəl tanıyıram. O çox gözəl insandır, çox gözəl anadır, çox gözəl övladdır. Özü də çox gözəl xanımdır. Mən onun xətrini çox istəyirəm. Və çox sevinirəm ki, eminli ona nəsib oldu bu gözəl klipi ərsiyə gətirmək. Hər birinizə təşəkkür eləyirəm. Tarix müəllim, sizə də asobu təşəkkür eləmək istəyirəm. Çünki həmişə gözəl qonaqlarınız olur, bizi sevindirirsiniz. Bir də sizin sözünüzün qüvvəti, o xaricdə oturub okeanın o biri tayından danışmaq çox gözəldir. Çox sağ olun, Məhbubə xanım. Əsas odur ki, biz ölkəmizdəyik. Məhbubə xanımı tanıyırsınız. Hüquqşünas deyil Məhbubə xanım? Yox, hüquqşünas deyil. Məhbubə xanım mənim yaxın rəfiqəmim, hansı ki, xaricdə yaşayır, onun anasıdır. Ah, mən çox səsindən, adı da belə... Dediniz, bəli. Səsindən tanıdığım artıq ki, Məhbubə xanım zəng vurub, çox sevindim onu eşitməyə. Xanımın ailəsi xaricdə yaşayır, amma həmişə Azərbaycanı təbliğ edir və sevinir bizim uğurlarımızı. Leyla xan, artı gələcək mi bax bu layihələrin? Çünki üçlükdürüz, hələ iki gördük. Dilarə xanım, bir də ki, Nərmin xanım. Bəli, biz hazırda daha bir üçüncü kompozisiya üzərində işləyirik. Artıq Yaşar müəllimlə, İsmail müəllimlə. Demək olar ki, hər gün biz görüşürük və siz istəyərdim görəsiniz o prosesdə. Necə baş verir bütün bu mahnının ərsəyə gəlməsi, necə hərarətlə İsmail müəllim o sözləri deyir, ifadə edir. Artıq onun sözündə musiqinin axıcılığını hiss eləyirsən. Yaşar müəllim oturur, baxır bizə ki, vay da, mən axırda bütün bunları ərsəyə gətirib aranjman eləməliyəm. Biz nə qədər çox qarışdırırıqsə vəziyyəti, bir o qədər Yaşar müəllim üçün. Amma inanın ki, üçüncü kompozisiyada biz artıq üç nida işarəsi qoymuş olacaq. Hələ ki, baxmayaraq ki, hərəsi özlüyündə böyük-böyük əsərlərdir. Hələ ki, virgüllə bir-birindən ayrılır. Sonuncuda isə verəcəyimiz mesajlə, deyəcəyimiz o ismarıcdan üç nida işarəsi qoyacaq. Və bu il üçün, deyək ki, bu mövsüm üçün hələ ki, son deyəcəyik. Amma hələ gözləyək. Yenə deyim, Ülviyyə xanımın ideyaları. Ülviyyə xanım çoxdandır biraz, necə deyim, elə bir show biznesdən əslində gedmək yoxdur. Yəndə show biznes, 15 il bundan qabaq ki, show biznesi yoxdur. Ülviyyə xanım, məncə bu dəfə də Ülviyyə xanımdan işləyəcək sizdə. Bizim hazırda bu barədə müzakirələrimiz gedir. İlk iki işimiz Ülviyyə xanımdan çox uğurlu oldu. Biz həqiqətən Ülviyyə xanımı çox minnətdarıq göstərdiyi o səylərə görə, işə olan münasibətinə görə, bizə olan münasibətinə görə həqiqətən çox minnətdarıq. İndi hazırda bir mahnı ərsəyə gəlsin də, mahnı üzərindən onu daha dəqiq biləcəyik ki, ssenarisi nə olsun. Çünki indi hələ ki, mahnını necə oxuyaq, harada oxuyaq, hansı səslər oxusun. Və kimlər oxusun, əsas. Və kimlər oxusun, bəli, bu da çox maraqlı. Mənə də gəlir ki, əgər birinci klipdə 5 nəfər ifaçı var idisə, İkinci də xanım tək idi. Yox, tək deyildi, üzr istəyirəm, Nur qrupu ilə. Nur qrupu hələ işləyəcəksiniz, rock qrupdur. Amma məncə üçüncüsündə ən azı bir 20 dənə müğənnə məncə, 20 dənə də olmasa bir 10 müğənnə olacaq ki, bu böyük bir layihə olacaq məncə. Çünki əgər nida vurulursa, bizim Azərbaycan mədəniyyətimizdə sözünü demiş böyük sənətkarlarımız var. Məncə, uca ideyana biraz başa düşdük. İnşallah xeyirli olsun, biz də reklamlara bağlanırıq. Reklamlardan sonra buradayıq. Reklamlardan qayıtdıq, amma bizim verilişimizin sponsorları var. Mən istəyirəm, qısaca onlar haqqında danışım. Verilişimizin baş sponsoru Femina Xəyəz Dəri Qalleriyasıdır. Feminanın birinci mərtəbəsində xanımlar və bəylər üçün İtaliya, Türkiyə istehsalı olan bütün növ dəri geyimlərinin, ikinci mərtəbədə isə Amerika, Kanada, Yunanistanın xəz geyimlərinin çox geniş çeşitləri var. Femina Xəyəz geyimləri Avropa və Asiya ölkələrinin hər il keçirilən sərgilərdən seçilir və xanımların ixtiyarına verilir. Feminada kredit kampaniyası başladı. Xəz məhsulları üçün 50% endirim var. 30% ilkin ödənişlə 5 ay faizsiz kreditlə də əldə edə bilərsiniz. Dəri məhsulu üçün 30% nağda alana, xəz alan hər kəsə isə üstündə 60% də xəz üçün endirim var. Ad gününüz varsa 3 gün ərzində şəxsiyyət vəsiqənizi götürüb Feminaya gedib 60% endirimlə xəz və ya dəri ala bilərsiniz. Femina yaraşır hər bir xanıma. Verişimizin xüsusi sponsoru Kratos istirahət mərkəzidir, ailəvi restorandır. Kratosun hər şənbə günləri Türkiyə və Azərbaycan estradasının sevilən müğənniləri gəlir, orada səhnə alırlar. Kratosun özəlliyi nədir? Siz orada ad günü, toy, nişan, xına və ən şad günlərimizi keçirdə bilərsiniz. Akustikası çox gözəldir ki, çünki musiqidən başınız ağramayacaq. Avropa və Azərbaycan milli mətbəxlərinin ən gözəl təamları orada peşəkar aşbazlar tərəfindən sizlər üçün hazırlanır. Kratos da bundan əlavə
ailənizlə birgə gedib, necə deyim, xoş vaxt da keçirdə bilərsiniz. Çünki siz bilirsiniz ki, bu dəqiqə restoranlarımızda dekor problemləri bəzilərində var, amma yeni açılmış Kratosda bu problemi yaşamayacaqsınız. Əlaqə nömrəsi 055-206-0805, 055-155-80-80, Süleyman Sani Axundov kişisi 8B. Kaftandan danışmaq istəyirəm. Kaftan bizim Elnur Həsənov, tanınmış bizim stilistlərdən Elnur Həsənov da orada fəaliyyətə başlayıb. Kaftan nədir? Bizim xanımlarımızın istirahət günləri mütləq də gedib özlərinə vaxt ayırma yeridir. Çünki orada hər zaman relaks vaxtı, sizin üçün hər cür masajlar, türk hamamı, sauna, kisə, köpüklü masaj, bədən və üz maskaları, bədən korreksiyası analoqu olmayan aparat vasitəsilə əməliyyatsız arıqlama, dərinin hamarlanması, lazer diod epilasiyası, cavanlaşma, üzə qulluq prosedurlar, bir sözlə antisellulit ürümələr, yay terasımız var ki, harada ki, vitamin barından orada ilə sifariş verəcəksiniz. Necə deyilə, kalorisi az olan yeməklərdən və rəfiqələrinizdən xoş vaxt keçirəcəksiniz. Bu yaxınlarda biz oradan bir çəkiliş deyəcəyik, sizə göstərəcəyik ki, bizim məşhurlarımız ilə Rövşəndən danışdıq. Rövşənin yoldaşı Elinara da oraya gedir hər dəfə. Telefon nömrəsi 050-477-87-97. Xanımların hər zaman saçlarını fikirləşir. Ona görə də biz sizə çox funksiyalı 3D lux saç boyalarını təqdim edirik. 3D texnologiyası ilə saçlar daha sıx olmasına və rənglərin daha rahat fərqlənməsinə görə qeyri-adi parlaqlığa səbəb olur. 3D texnologiyası ilə hazırlanmış 3D lux saç boyaları uzun müddətli qalıcılıqla yanaşı daha böyük həcm və parlaqlıq yaradacaq. Eyni zamanda tərkibində arqan oil olduğu üçün saçlarınızı 100% qoruyacaq. 3D lux saç boyalarını bütün marketlərdən və gözəllik salonlarından əldə edə bilərsiniz. Karaca bizim gəncəmizdə də fəaliyyətə başlayıb. Ona görə də Karacada indi bahar fürsətləri hələ də davam edir. İndi 2 nəfərlik yataq dəsti, 2 nəfərlik yataq örtüsü və 2 nəfərlik pikə dəsti ayda cəmi 24 manat 90 qəpik ödəməklə 12 ay faizsiz kreditlə və üstəlik seçilmiş mallara 30%-ə qədər endirimlər də var. Karaca paylaşacağımız çox şey var. Aspoldan danışmaq istəyirəm, çünki Aspol bizim öz Azərbaycanımızın brendidir. Aspol məhsulları ilə təmiriniz uğurla keçəcəkdir. Aspolun keramika, mərmər, granit və daş yapışdırıcıları, izolyasiya materialları, suvaqlar, şpaklovkalar artıq illərin sınağından çıxmışdır. Məhsullar istehsal olunarkən ciddi yoxlamalardan keçir və buna görə də keyfiyyətinə söz ola bilməz. Bundan əlavə MB qrupun ASC, Aspol, Keramik, Pavilion və Karella keramik yapışdırıcı alan hər kəsə bonus danışıq dəqiqələri hədiyə edilir. Həmin bonus dəqiqələri məhsul kisələrinin içərisindədir. Ona görə sizin evinizi təmir edən ustalar o kisələrdən o bonusları götürsünlər, telefonlarına yükləsinlər və sizinlə mütəmadi olaraq telefonla danışsınlar ki, siz hər dəfə evinizə, ofisinizə, bağa gedib təmir haqqında maraqlanmayasınız və bir dəfəlik telefonla danışın. Dolce Shine. Dolce Shine nədir? Çünki hər zaman xanımlar, bəylərin də olur ki, saçları, dırnaqları və dəriləri bunlar üçün çox həssas mövzudur. Üçü eyni vaxtda gözəl saxlamaq mümkünsüz idi, amma bir kapsula Dolce Shine-də mümkün oldu. Tərkibində zəngin biotin, vitamin kompleksi sayəsində saçlarınız parlaq, dırnaqlarınız möhkəm, dəriniz isə daha canlı edəcək. Yəni bunu mütləq də dediyim apteklərdə satılmır, yalnız 012-929 şəhər nömrələrinə zəng vurursunuz, ətraflı məlumat alırsınız, çatdırılma pulsuzdur. Dulce Shine ilə həyatınızı yaşayın. Saray xaladan danışacağım, çünki bilirsiniz ki, yay vaxtı analarımız, bacılarımız, nənələrimiz fikirləşirlər ki, xalçaları, yorğan döşəkləri, nə bilim, yumuşaq mebilləri, pərdələri neynəmək lazımdır, bunlar hamısı yumaq lazımdır, amma vaxt yoxdur. Saray xalı gəlir təhvil alır və təhvildən sonra sizin evinizə də təhvil vermək tam ödənişsizdir. Saray xalı şirkət tərəfindən ödənilir. Bundan əlavə divan kreslonların yerində təmizlənməsi, yün yorğan döşəklərin, pərdələrin ünvandan təhvil alıb təmizlədikdən sonra ünvana çatdırılması, kirin və xalçaların averloklanması kimi istəklərinizi də yerinə yetirir. Xalçalar təmizlənməsi peşəkar qrup tərəfindən hazırlanmış orqanik dərmanlarla aparılır. Dərmanlar xalçanın növünə uyğun seçilir. Xalları təmiz filtrdən keçmiş sularla yuyurlar. Çünki bilirsiniz ki, bəziləri quyu suyuna yuyur, sonra da xalçalar cot olurlar. Buna görə də tam inanın ki, saray xalı sizin yalnız evinizdə təmizliyi düşünür. Ətraflı məlumat bütün operatorlardan 344-80-85 şəhər telefonları 511-16-71.
Elnurə xanım haqqında danışmaq istəyirəm. Bilirsiniz ki, Bakıda yeni mərkəz açılıb ki, son zamanlar bir çox cütlükləri maraqlandıran süni mayalanma. Baku Medical Plaza'nın yeni mərkəzinə Vibeko'nun rəhbəri, ginekoloq sonsuzluq və süni mayalandırma uzman Elnurə xanım Mustafayeva artıq Azərbaycanda Bakıda fəaliyyət göstərir. 7 ildir ki, Elnurə xanım mütəxəssisdir və 3 aydan çoxdur ki, fəaliyyət göstərir. 200-dən çox ailələri qəbul edib və ilk öncə Allahın köməyi ilə, ondan sonra isə Elnurə xanımın illərlə aldığı bu tibbi nailiyyətlərinin nəticəsində çox ailələrə uşaq bəxş edib və bilirsiniz ki, Elnurə xanım nə gözəl bir təşəbbüs nələri gəlib. Biz hər şey daxil olaraq imkansız ailələrə ayda 3 ailə olacaq. Pulsuz, təmənnasız olaraq onları süni mayalanma eləyəcək və bir xanım var 19 ildir uşaq sahibi ola bilmirdi və Elnurə xanımın yanına getdi və çox şad xəbərdir ki, inşallah ki, Elnurə xanımdır ki, hər şey yaxşıdır və Allahın köməyinin evlad sahibi olacaq və ondan sonra 3 ailəni də göndərdik. Sabahları bu haqda sücretimiz olacaq. Elnurə xanım da qonaq gələcək, bu haqda danışacaq. Çox sağ olsun Elnurə xanım ki, təmənnasız olaraq imkansız ailələri sevindirməyə çalışır. Patrondan danışacaq. Bizim bağçamızda da görürüz ki, patron tumları var. Patron tumları ən son texnologiyada hər şeyə gələn dəniz duzu dadlı, qabığı duzlanmadan, ləpənin birbaşa özünün duzlanması ilə hazırlanan 4D patron tumları bütün Azərbaycanda satılır, sevilir. Çünki biz də evdə oturub Dalga TV-nin bu gözəl filmlərinə, gözəl seriallarına öz doğma dilimizdə baxarkən patron tumlarından çıxdırırıq və əgər mən işləyəmsə, məsəl üçün, evə gedib 3w.dalga.az rəsmi saytımıza girirəm, orada bütün filmləri izləyə bilirəm, hətta bizim verilişimizdə, məsəl üçün, bu klip, bugün baxdığımız bu mühtəşəm klip, birazdan Dalga saytında da olacaq. Siz də baxın, öz orada rəylərinizi yazın ki, biləsiniz, patron tumları 4.50 yiyəcəksiniz, de gəlsin, nə gəlsin? Meyxana yox, taksi gəlsin. Çünki bilirsiniz ki, Azərbaycanda mühtəşəm yarışmalar var, indi formulada başlayır. Taksi gətirmək, mən məsəl üçün sabahdan istəyirəm, taksi gəlsin, mənə gətirsin işə. Ona görə Ulduz 33-33, de gəlsin taksi xidməti, Bakıda fəaliyyət göstərən taksilərin ən ucuz tarifə malikdir. Evdən evə köçmək istəyirsiniz, yük taksilərimizdə fəaliyyət göstərir. Kiməsə nəsə hədiyə göndərmək istəyirsiniz, ya da bir sənəti göndərmək istəyirsiniz, zəng vurub kuryer xidmətindən də yararlana bilərsiniz. Ulduz 33-33. Yeni sponsorumuz Güvən İnşaat. Adı kimi özünə də güvənilir. Güvən İnşaat yaşayış və ictimai məkanlar üçün dizayn, memarlıq, təmir, tikinti işləri həyata keçirməkdədir. Bütün layihələr normallara uyğun olaraq texniki diqqətlə hazırlanır və həyata keçirilir. Bununla yanaşı mütəxəssislər tərəfindən sizə gələcək evinizin, ofisinizin dizayn detalları ilə seyir edə bilərsiniz. Yəni ki, onlar 3D üslubunda yığırlar ki, siz evinizin hər yerini görə bilirsiniz kompüter vasitəsilə. Məncə, gözəl bir şirkətdir. Güvən İnşaat uğuru nəticə atılan imzadır. Telefon nömrəsi 050-707-67-67. Və salam sponsorlarımız haqqında qurtardıq. Axçəmə təşəkkür edirəm bu gözəl gülə görə. Paltarıma görə heç kimə təşəkkür edirəm, özümə təşəkkür edirəm ki, Xəzərdən aldığım maaşla gedib özümə paltar alıram. Bax belə, sponsorlarımız çoxdur, niyə verişimiz baxımlıdır, Leyla xanım demiş ki, İsmail müəllim, bu sevgi ayət şeirdir, yoxsa yenə də vətən? Buyursun, İsmail müəllimdən gözəl bir şeir gəlsin ilə vətənimizə ayır. Leyla xanım, bir yerdə oxuyacaqsınız. Verin mikrofonu, bir misra siz oxuyun. Gəlin, ekspront olsun. Nə olsun, üzdən oxuyursunuz da. Xəttini oxuya bilmirsiniz. Bəlkə şairin intonasiyasını düzgün demərəm, incəyər küsər məndən, mən də istəmirəm. İsmail müəllim heç küsən adam oxuyur. Yox, bir misrasını siz deyin, yəni ki, bir kupretin. Bir kupretin də Leyla xanım. Bəli, mikrofonu verin Leyla xanıma. Ekspront. Hərəmiz əzəl gündən dünyanın qonaqları, vətən köklü bir ağac, biz onun yarpaqları. Hərəmiz bir qığılcım yaşarıq zərrə-zərrə, alovlu sevgimizdən nur düşər könüllərə. Şəfək saçır dünyaya qədim odlar diyarı, sadaqətli oğullar heç vaxt pozmaz ilqarı. Biz yaxına qoymarıq düşmənləri, yadları, dostlarla duz çörəyi biz bölərik tən yarı. Azərbaycan anamız, yaşayırıq şən, azad, günəş kimi odludur yurdumda hər bir evlad.
Müqəddəs vətənimdir ömrümüzün baharı. Sabahı salamlayır bizim tale yolları. Hərəmiz əzəl gündən dünyanın qonaqları. Vətən köklü bir ağac, biz onun yarpaqları. Bravo. Leyla xanım, çox maraqlıdır mənə. Vətənə aid əzbərdən şeir bilirsiniz. Bax, bu dəqiqə ürəyimizdən keçən, bax, o mikrofonu qoymayın yerə. Çünki mən bilirəm ki, siz də ədəbiyyatımıza üst tutan insanlardansınız və əslində Leyla xanımın familiyası əvvəl Əliyeva idi, keçdi yoldaşının familiyasını, çünki Quliyev oldu, amma görürsünüz, bayaq da telefon deyilir, Əliyeva o familiya qalıb, dedi, yaddaşlarda. Bax, içinizdə hal-hazırda hansı şey demək istəyəriniz? Mən bilirəm ki, əzbər bilirsiniz, yoxsa? Bilirəm, bilirmiş. Deyin, deyin. Bilirəm əslində, üzr istəyirəm. Bir bənd hazırda beynimdə dolaşır. Mən daha çox sevgi şeirləri özümdən qoşduram. Yox, elə madam ki, bizim bugünkü verilişin əsas qayəsi Azərbaycandır. Bəli. Bir bənd sadəcə yadımdadır. Bu mikrofona deməyəcək. Bəli, o da deməyəcək, bəli. Azərbaycan, mayası nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, ulu yurdun ürəyinə toxuna bilər. Yaşar müəllim, ən azından indi Ülviyyə xanıma demirəm, Ülviyyə xanım, bilirsiniz bizim Azərbaycana aid şeyi? Ya da ki, bax mən istəyirəm ki, ikisi bizdə fikirləşin, indi xanım oxuyacaq. Nə bir misra bir şeir deyə bilərsiniz? İstər vətənə, istər ürəyinizdə nə keçirindir? Yaşar müəllim, siz də bax o mikrofonu götürün. Mən istəyərim doğrudan. Çünki mən bilirəm ki, hər əvizin ürəyində bu sevgi var. Tolik, mənə elə gəlir ki, məsələn, mən rejissor olsaydım, klip çəkə bilsəydim, bəlkə də klipimdə öz sevgimi göstərə bilərdim. Ülviyyə xanım sevgisini siz neçə illərdir artıq Azərbaycana göstərir. Ülviyyə xanım evladını o qədər çox istəyir. Evladını da çox istəyən insan vətənini də çox istəyir. Yaşar müəllim, mikrofonu götürün. Yaşar. Kaş Yaşar müəllim gitarası götürəydi. Bəli, ona görə də, bəli, o qədər şeylər yazıb ki, müəllim, ona görə bir dənə zəhmət olmasın. Elə məndə uşaqlıqdan problemdir ki, heç rub şeirlərə yaddaş yox, yoxdur, qalmır. O, bəyatdan, deyirsiniz, mənim də beynimdə elə fırlan, yurdum, yuvam. El bilir ki, sən mənimsə, mən də onu bilirəm, ondan başqa. Ona görə məndən şeir gözləməyim. Beyin qalmır da məndə, yaddaşım. Nərmin xanım, siz hüquqşünas olaraq ədəbiyyatımızı üst tutursunuz da? Bəli, həmişə üst tutmuşam. Onda bir dənə, bəlkə bir dənə gözəl bir sizdən şeir alaq. Yəni, ifavız olacaq. Çünki o qədər zənglər gəldi ki, bu klipi və ifavızı yenə istəyirlər. Verişimizin sonunda. Amma hindi bir şeir deyərdiniz. İngilis dində də olar. Siz axı Angliya yazışlısınız olar. Bəli, mən ingilis dilliyəm hətta, həm də rus dilliyəm. Bəli, rus dilində deməyin, ingilis dilində olar. Amma ingilis dilində vətən haqqında bir şey bilmirəm. Onda yaxşı, onda Azərbaycan dilində. Heç vətən haqqında, sevgi də ola bilər. Çünki sevgidən vətənə haqqında da, ən azı sevgi də vətən haqqında. Əslində çox şeir bilirəm, bir şey deyəcəm. Bu, ümumi bir şeirdir, gözəllik, sevgi haqda. Buyurun. Məni candan usandırdı. Cəfadən yar usanmaz mı? Fələklər yandı ahimdən, muradım şəmi yanmaz mı? Qamu bimarına canan dəva edərdi dərəysan. Nə üçün qılmaz məni dərman, məni bimar sanmaz mı? Qəmim pünhan tutardım mən, dedilər yara qılır öşən. Desəm, ol bivəfə bilməm, inanar mı, inanmaz mı? Şəbi hicran yanar canım, tökər qan çeşmi giriyanım, oyadar xəlqi əfqanım, qara bəxtim oyanmaz mı? Quli rüxsarına qarşı gözümdən qanlı axar su, həbibim, fəslib güldü bu, axar sular bulanmaz mı? Deyildim mən sənə mail, sən etdin əqlimi zail, məni tən eyləyən qafil, səni görçək, utanmaz mı? Füzuli rindir, şeydadır, həmişə xəlqə rüsvadır. Sorun ki, bu nə sevdadır? Bu sevdadan usanmaz mı? Ey Füzuli! Evet, bir redaktorumuz qulağıma dedi, amma şeirin sonunda da ən azından Füzulinin adı var. Yəni, vəsf eləyə bilib. Ona görə də Allah Taala heç vaxt bizə qara günlər qismət eləməsin. Hər zaman bax belə elə... Şən günlər, belə gözəl layihələrlə gələrsiniz. Leyla xan, bu günləri bir sevilən bir aparıcı kimdə sizə deyirəm, yəni ki, mən özümü aparıcı qismində görmürəm. Bu günləri
bu layihələrdə gənclərimiz o qədər gözəl, baxıb alacalarımız bizim Bəli. Anlamırlar, elə həyatda kameraya necə baxır, akurs nədir. Amma necə də gözəl, yəni bunları yığmaqda da, çünki orada da bəzi layihə rəhbərləri olub məncə. Onları bəlkə adını deyək, çünki Dilarənin klipində də çox insanlar orada əziyyət çəkiblər. Tolik, əvvəla müraciətinin birinci hissəsində toxunduğu məqama mən də istəyirəm bir altını cızaraq söyləmək istəyirəm. Əvvəla Xəzər televiziyasına mən çox təşəkkür eləmək istəyirəm. Bütün komandamız adından, bütün bu layihənin ərsəyə gəlməsində xidməti olan insanların adından və bu layihənin ideya müəllifi adından ki, diqqət ayırdınız. O ki, qaldı deyirsən, aparıcı deyirsən, aparıcı ixtisasdırmı ki? Aparıcı peşədirmi ki? Əgər sən bugün Xəzər televiziyasının efirindən bu qədər reyting toplayaraq insanlara öz fikirlərini çatdırırsansa, 11-dimi, 12 dənədimi bilmirəm, sponsorun varsa da yanmadan onların anonslarını edirsənsə, demək ki, bu sənə və sənin verilişinə olan diqqətdir. Çox sağ olun. Və gəldik bizim bu layihədə iştirak eləyən komandalar, iştirak eləyən heyətlərə. Artıq söylədiyim kimi Dilarə Kazımovan, Hüseyn Abdullayev, Atilla və Fidanın iştirak elədiyi klipdə biz daha çox gəncləri, uşaqları topladıq. Uşaqların o gülümsəyən simaları, onların simasında Azərbaycanın gələcəyi və onların hər biri üçün, bizim hər birimiz üçün Azərbaycanın bir ev, bir ailə olduğunu göz önünə gətirdik. Bir daha təşəkkürlərimiz Cövdət Hacıyev adına Musiqi Məktəbinin xor kollektivi Mehin xanım, onların rəhbəri Təbəssüm, rəqs ansamblinə minnətdarlığımız və əlbəttə ki, mahnının söz müəllifi Aytən İsmixanova, səs rejissorumuz Samir Əsədov. Bu isimlər musiqisi Alxanlı, Ülviyə xanımı artıq bilirsiniz. Və digər tərəfdən də bugün bizim haqqında səninlə çox geniş danışdığımız və bugün bütün dünyaya qorxmuram bu sözdən, bu öz miqyasımızı artırmaq üçün demirəm, amma həqiqətən də biz bu kliplə bir daha göstərdik ki, biz təkcə elə belə oxumuruq, yəni gözəl mahnı oxumuruq, pop oxumuruq, pop oxuya bilərik, rock oxuya bilərik, amma qayəsi nədir Azərbaycan? Qayəsi odur ki, biz Azərbaycanımızı qüdrətli bir ölkə kimi hər zaman önə çəkmək istəyirik, Azərbaycanımızı olmalı olduğu yerdə görmək istəyirik həmişə. Və bu işdə yenə də bizə yardımcı olan Nərmin Kərimbəyov mahnının ifaçısıdır, musiqisi Alxanlı, söz müəllifi sevimli şairimiz İsmail Dadaşov, rejissoru Ülviyə Könül Aranjuman, Yaşar Baxış. Və yəni mən o klipdə olan bütün əskərlərə buradan təşəkkürümü bildirirəm. Təlim də keçsələr, Allah sizi var eləsin. Allah bizim ordumuzu var eləsin. Doğrudan da onlar təlim də keçsələr, bu onların bəlkə kimsə kadra düşdü orada. O bayrağımızı əylərək öpən, şərəflə öpən bizim sərhədçilərimiz gələcəkdə, onlar indi kursantdırlar, olacaqlar. Onlara təşəkkür bildiririk. Onların valideynlərinə ki, belə evladlar böyüdüblər. Allah bizim ölkəmizi qorusun. Çox sağ olun, gəldiniz. Nərmin xanımdan alacağıq, amma mənim bir təbriklərim var. Çünki bizi Rusiyadan da izləyirlər. Orenburqdan izləyən İslam bəyin oğlunun 14 yaş tamam olur. Muradın yəni. Murad, sən təbrik edirik, böyük oğlan olasın. Sən də vətənimiz üçün, elimiz üçün, baxmayaraq ki, Rusiyada yaşayırsan, yararlı bir evlad olasın. Ataş bəyin evladı dünyaya gəlib, Əbdülrəhman. Əmləri Zöhrab, Valih, Səxavət təbrik edirik. Böyük oğlan olsun, inşallah gözü dolu görərsiniz. İnşallah siz də onu sağ salamat böyüsün. Əskər göndərib, sağ salamat da evinə qaydanışını belə elə möhtəşəm qeyd edəsiniz. Biz də sağ olaşırıq, amma siz yenə də bu klipə baxacaqsınız Nərmin xanımın ifasında. Sabah inşallah görüşərik. Çox sağ olun hamınıza. Sağ olun.
içimden.